nə xüsusi ilə əmək qabaqcasına məsələdə insanın köməyinə çatır, pensiya məsələsindəki hansı stipendiya alanda artıq əmək müqaviləsi əsasında yığdığımız qatlarla uyğun bizə təqdim olunur. Bu kapitalı bizə vaxtında təqdim etmə məsələsi də var, dostlar. Düzdür, işte, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bu artıq Milli Məclisdə, parlamentdə müzakirə olunması bir məsələdir. Millət vəkilləri və, və, və mən elə gəlir ki, son seçkilər zamanı da əziz dostlar 20-ci ildə ə, ən çox seçki qabağı, kampaniyalar zamanı insanların namizədlərə verdi ən çox verdi sual məs peysə ilə bağlı idi ki və e, uşaq pulları. Yəni indi biz malı-mala qatmıyaq və əməli başdı e, bu günlərim e, cəmiyyətdə əsas məsələlərdən biri pensiya yaşının aşağı salınması. Nə dərəcə labirint, heç olmasa qadınlar daha tez çıxsınlar. Bax bu məsələ və bu təklif artıq Milli Məclisin özündən də səslənir. Bəli, tamamilə düzdür. Milli Məclisdə artıq müzakirələrdə səslənir və bir maraqlı məqam var idi ki, adətən insanlar qəbrxanlığa gedəndə, yəni Razim Rullayevin və öz adından danışıram. Nəyə fikir verirlər? Rəqamlara rə baxır. Və Razim Rullayevin belə bir açıqlaması var ki, mən qəbristanlıqda olanda bir özümcə müşahidə apardım və gördüm ki, yaşatmış 5ə çatan insanlara sayı çox azdır. Razi müəllimin bu fikri sosial şəbəkələrdə istisna ilə qarşılandı və eyni zamanda çox təəssüf ki, lağ edən insanlar oldu. Və bu sualı açıq veririk sizə ki, M bu insan sosial şəbəkədə çox oturmur. Yəni bu sualı sizə açıq verir ki, yəni həqiqətən belə deyilmi? Rəsmi statistika komitəsinin məlumatı deyir ki, qadınların ortalama yaş həddi Azərbaycanda 7 6 idi. Kişilərdə isə ortalama yaş ədədi 71 idi və buna görə də pensiyanın 65 yaş olması normaldı. Bizim qoyduğumuz mövzularda, yazılan mesajlarda bu fakt özünü heç bir halda tapmadı. Sosial şəbəkələrdə hər hansı bir məsələyə istehza ilə, lağla yanaşmazdan əvvəl bir qədər o şəbəkədən çıxıb, o çıxqaçırıqdan çıxıb, bir dənə saytı, hansısa bir saytı yazıb kifayətdir ki, baxmaq, çünki nə-nələrimiz bizim bir çox ağallarımız, valideynlərimiz belə sabahlarım, bu gün ekologiya, yemək, bu qədər təbii fəlakətlər və bütün o qədər problemlər var ki, müasir cəmiyyətlərdə, dünyada müasir insanların bu günlərin problemləri həddən artıq çoxdur. Bəzi keyfiyyətsiz, dəyər keyfiyyətsiz dərman vəsait bütün mullar hamı sonra gətirib çıxarır ki, bəli, Rəzil Nurullayevim dediyinə ki, bu günlərim rəhmətə gedənlər bir çoxu pensiya yaşına gəlib çıxmır. Bəli, və bu təsində tüm... gülüş istəsə və lax mövzusu deyil. İqfarlı Dövlət Statistika Komitəsinin rəsmi məlumatlarına bəli. siz güvənirsinizsə, inanın ki, insanlar 76 yaş yaşayır. Amma gəlin elə reportajımızdan izləyək görək, Azərbaycanda 65 yaşına çatmayan nə qədər insan var və bu insanların pensiya kapitalı hara gedir? Milli məclisdə qadınların pensiya yaşının azaldılması təklif edilib. Bu barədə məlumat Azərbaycanın insan hüquqları üzrə müvəkkilinin illik məruzəsində əksini tapıb. Sənəddə bildirilib ki, Azərbaycan cəmiyyətində və ailədə qadının rolu onun üzərinə düşən məsuliyyət nəzərə alınaraq, işləyən qadınların pensiya yaşının 2027-ci il 1 iyul tarixinədək 65 yaş həddinə çatdırılması məqsədə müvafiq deyil. MÜZİK Milli vəkil Razi Nurullayev bildirir ki, son dövrlər uzunömürlülük minimum həddə çatıb. Bunun nəticəsində 50%-ə yaxın insan pensiya yaşına çatmadan dünyasını dəyişir. Deputat xüsusilə qadınların yaş həddinin azaldılmasını vacib hesab edir. Qadının pensiya yaş həddinin 60 olması nəinki vacibdir, həm də bu bir sosial sifarişdir, sosial bir tələbdir. Gəlin bu gün Azərbaycan qadınlarının ə həyatını bir müqayisədə gözümüz qarşısında canlandıraq ki, bu laq uşaq saxlayı, uşağı böyüdür, işə gedir, işdən qayıdır, evini yığışdırır, tibbi alçıtanlığı, sosial alçıtanlığın nəzərə alaraq qadınların 65 yaşında pensiyaya çıxmasının mantiqi əsası da yoxdur. Razi Nurullaevin fikrincə, ölkəmizdəki pensiya yaşının Avropa ölkələri ilə müqayisə edilməsi doğru deyil. Dünyanın inkişaf etmiş ölkələrində 65 yaş ona görədir ki, O insanlar pensiyaya çıxanda onların pensiya hesabında kapitalları bəzən yarım milyon dollar olur. Biz insanların Azərbaycandakı uzunömürlüyünə baxsaq, bu əsasən 30-40-cı və 50-ci illərin birinci yarısından adan olanlardır. 60-cı illərdən sonra doğulanların uzunömürlülüyü yoxdur. Xəstəliklər də cavanlaşıb. Ona görə bu gün heç kimin zəmanəti yoxdur ki, bir Azərbaycan vətəndaşı gəlib 65 yaşa çatacaq də və pensiyadan yararlanacaq. Elə vətəndaşlar da hazırda pensiya yaşının kifayət qədər çox olduğunu deyirlər. 60 yaşı olmalıdır. Ona görə ki, indi qocallo hərəkətimiz, qüvvəmiz azalır. Kişi də qadın kimi deyrdə qüvvəsi biraz çox olur. Qadın tez yorulur. Məsəl uşaq anası olur. Ən azı, yəni 61 yaş təyin olmalıdır. Ortalamı yaş dövrü çox azalır. Buna görə də ə, çox ə, sakinimiz 63 yaşa qədər yaşamır. Peşə sahiblərinin olaraq ehtiyac yarana bilər. Elə peşə sahibi var ki, 65-ə qədər də işləyə bilər. Elə ki var, 60-a -60 qədər olmalıdı. Dişlərə də aiddir həm də bu Məsələn, bir insanın yəni ortalama yaş dövrü 70dir, yəni çox deyildə. Ona görə nə qədər az olsa, o qədər yaxşıdır. 60-dan az qadınlar olsun, amma kişilər 60 yaşdan qalxmasa daha yaxşı olar. Qeyd edək ki, Dövlət Statistika Komitəsinin açıqlamasına əsasən, 2020-ci ildə ölkəmizdə yaşa görə pensiya alanların sayı 716222 nəfər təşkil edibsə, 2021-ci ildə bu rəqəm 9221 nəfər azalıb. Xəlif-xəlif of çaparqaryaqdoğlu, Şinasif Qulanov, Ayşən Sərdarqızı xəbər ertəsi